Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Bu ailələrə şad xəbər. Hər birinə müavinət verilə bilər. Koronavirusla mübarizədə görülən işlər və tibb işçilərinin canları hesabına ciddi uğurlar əldə edildi, itkiləri minimuma endirildi. Bu mübarizədə onlarla tibb işçisi isə dünyalarını dəyişdi. Milli Məclisin Səhiyyə Komitəsinin üzvü Müşfiq Məmmədli onların adlarının əbədiləşdirilməsi və ailələrinə müavinət verilməsi təklifi ilə çıxış edib. Milli Məclisin Səhiyyə Komitəsinin üzvü Müşfiq Məmmədli belə bir təkliflə çıxış edib. Onun sözlərinə görə müəyyən forma tapılmalı və qanunvericiliyə uyğun şəkildə həmin həkimlərin əməyi yüksək qiymətləndirilməlidir. Qeyd edək ki, artıq bir sıra ölkələrdə pandemiya ilə mübarizdə dünyalarını dəyişmiş tibb işçilərinin ailələrinə birdəfəlik pul yardımının ödənməsinə başlanıb.